Hər vaxtınız xeyir dəyərli izləyicilər. AXC TV-nin efirində bugünün xəbərlərini sizlərə mən Günay Elxan təqdim edəcəyim. Beləliklə keçid alaq xəbərlərə. Rusiya qorxur ki, Azərbaycan onu bölgədən bir dəfəlik çıxarar. Bu sözləri Milli Məclisin deputatı BHÇP sədri Qudrat Həsənquliyev Ovqat.com-a müsahibəsində deyib. Müsahibədə həmçinin NATO-nun son liderlər zirvəsindən tutmuş Şuşa bəyannaməsinə, Ermənistanda və İranda keçirilən son seçkilərinin nəticələrinə qədər bir çox mövzularla bağlı mövqeyini açıqlayan millət vəkili dünyanın fərqli bölgələrində yaşanan bu proseslərin bir-biri ilə əlaqəsinə də aydınlıq gətirib. Millət vəkilinin fikirləri ilə daha ətraflı sözü gedən saytın elektron ünvanından tanış ola bilərsiniz. USAID Azərbaycan azad edilmiş ərazilərinin bərpasında iştirak edəcək. Bunu USAID'in Azərbaycandakı missiyasının direktoru Jay Singh qadın sahibkarlığına dəstək məsələlərinə həsr olunmuş görüş zamanı deyib. Qarabağ Center layihəsi 1-ci vitse prezident Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilib. Bu layihə imkan verir ki, biz mövcud vəziyyəti gözümüzün qarşısına gətirək. Biz işğaldan azad edilmiş ərazilərdə abidələrimizin bərpa edilməsinin şahidi olacağıq. Artıq prezident İlham Əliyevin tapşırığına əsasən bu istiqamətdə işlərə başlanılıb. Bunu Qarabağ Dirçəliş Fondunun Müşahidə Şurasının sədri, İqtisadiyyat Naziri Mikhail Cabbarov, qurumun Qarabağ Center layihəsinin təqdimat mərasimində çıxışı zamanı deyib. Nazirlər Kabineti görkəmli elm xadimi Lütfüzadənin xatirəsinin əbədiləşdirilməsi haqqında qərar verib. Qərara əsasən Bakı şəhərinin Nəsimi rayonunda yerləşən Texniko-Humanitar Liseyə Lütfüzadənin adı verilib. Eyni zamanda Bakı şəhər İcra Hakimiyyəti Lütfüzadənin Bakı şəhərində yaşadığı binaya xatirə lövhəsinin vurulmasını təmin edəcək. Bakı Metropoliteyni Qapalı Səhəmdar Cəmiyyəti 2020-ci ili 83,543 milyon manat zərərlə başa vurub. Qurumun maliyyə hesabatına istinadən xəbər verir ki, bu 2019-cu illə müqayisədə 51,7% çoxdur. Son nəticədə Səhəmdar Cəmiyyətinin yığılmış zərəri 17,35% artaraq 565,124 milyon manata çatıb. Hikmət Hacıyevin bu fikirləri İsraildə bomba kimi patladı. Bu sözləri AXC TV-nin azad meydan verilişində Azərbaycan-İsrail münasibətlərinin müzakirəsi zamanı beynəlxalq münaqişələr üzrə tanınmış ekspert Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin İsraildəki nümayəndəliyinin rəsmi təmsilçisi, həmçinin İsraildə Azərbaycan evinin rəhbəri Arye Gut deyib. Verilişə ətraflı AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Amerikalı alimlər insanın koronavirus daşıyıcısı olmasını göstərən qeyri-adi maska hazırlayıblar. Maskada olan xüsusi sensor şəxs maska taxdıqdan təxminən 1 saat yarım sonra nəticəni göstərə bilir. Yeni maskanı başqalarının oxumalarını əngəlləyərək də quraşdırmaq olar. 2019-2023-cü illər üçün Azərbaycan Respublikasında ali təhsil sisteminin beynəlxalq rəqabətliyinin artırılması üzrə dövlət proqramı çərçivəsində 2021-ci ilin payız semestri üçün xarici doktorantura təhsilinə sənəd qəbuluna start verilib. Təhsil Nazirliyindən verilən məlumata görə, sənəd qəbulunda nüfuzlu xarici ali təhsil müəssisələrində doktorantura səviyyəsi üzrə təhsil almaq istəyən və ya təhsil alan Azərbaycan Respublikası vətəndaşları iştirak edə bilər.